Ne olursa abi? Ne oldu? İş oldu ya? Kısa bağlı de. Orada su var. Ne oldu? Kimi çox yığında bir 3 manat çıxıb, dönərim pulu, nəm çörəyim pulu. Qarımı doyzdırmağa da pul, soğuk, belə. Qadan alırım, Allah razı olsun, qardaş. Bugün bu halında sən onu yığırsan, normal adam onu yığanda əziyyət çəkirsən. Bildim, neyim də qarım? Yox, yığıram, mən yolun qırağından gedə-gedə az-az. Yox, qadanız alıram, pul verin. Mən deyirəm, qaqa, mən düz başa düşdə. Bunu mən sağa verirəm, ged evinə, bax, 5 manat. Elə bir 2 günün 5-ini yığırsan, ged evinə. Qadan alaram, Allah razı olsun. Allah, qadanız alaram. O dursun, bayram burada, hamı evində işində, sən də ged ailənin yanında dur. Prost buradan keçirdim, gördüm. Qadan alaram, Allah. Yox, onları götürmək istəyirdim. Mən də çörək bundan çıxır. Qadan alaram, Allah razı olsun. Yox, yox, sağ ol, yolun qırağından gedəcəm. Yox, qadan, yox, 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 pul lazımdır, yox, yox. Hala kişi. Yox, yox, Allah razı olsun, yox. Qadan alaram, yox, yox, ehtiyac yox deyib, Allah, qadan alaram. Yox, yox, sağ ol, Allah razı olsun. O tərəfə gedirəm. Hə, gedəcəm. Yox, qadan alaram. Yavaş-yavaş gedirəm. Bunu bir dənə götürün. Yox. Götür, yox. Bu qardaş kimi qəbul elə, qardaş kimi. Sən də bizim balaca qardaşımızsan. Qadan alaram, Allah razı olsun. Bizə nə var? Onu pis qəbul eləmə. Dilənçi kimi qəbul eləmə. Xahiş edirəm, yaxşı. Qadan alaram. Qardaş sənin. Eyb yoxdur. Bu eyb yoxdur. Nə olar? Biz hamımız bir millətik, qardaşıq. Qadan alaram. Ehtiyacı olanı hamımız kömək eləmə. Başa düşdüyün qadın. Pis başa düşmə. Allah köməyin olsun, qadana. O sadır da, mən də alımın tərindən pul qazandım. Yaxşı eləyirsən, sağ ol. Qadan alır. Gördün, mən də görən kimi kamazı saxladım, gəlin sağ kömək eləmək. Allah razı olsun, var olun. Bugün sən belə, nə olar ki, həyatdır. Bugün sən, bugün belə olmağa baxmır. Sabah Allah şəfa verir, qıçalarını da yerinə tutar, gələr, hərəkət deyilərsə, bircə həməşə qəlbin Allahla düzdür. Kim ki Allahını sevsə, Allah da onu sevər. Allah həməşə çox sevdiyi bəndələri sınağa çəkir. Deyir, görün, bu bəndə mana şükür eləyəcəkmi? Qadınız alalım, Allah razı olsun. Hər bir insan, bax, sən bugün bu gündəsən də düzdür. Sən bugün Allaha şükür eləməyi bilməlisən. Bəli, Allahım, mən hər dəfə şükür eləyirəm, qafdan çıxan İnsanlar var, deyir ki, insanlar var, deyir ki, Allahım, sənin bugünkü gününə şükür. Amma ən yaxşı insanlar pis vəziyyətində Allaha şükür. O bugünkü gününə şükür deyənlər bilsən hansılar deyirəm? Deyir ki, nədir, bugün vəziyyəti yaxşıdır, bugün vəziyyəti yaxşıdır deyir Allah, sən bugün gününə şükür. Niyə? Və sənin vəziyyətin pis olanda Allaha nə demirsən Allah sağa şükür? Özdə Allaha vaxtsız, vədəsiz, nəyəsə görə yox, hər şey üçün Allahım sağa şükürlər olsun deməli. Oldu. Elhamdülillah, çox şükür Allahım günümüzə. Oldu, Allah köməyəm. Mənim adım Rəsuldur, adın nədir? Akif. Akif, harada olsan Akif? Dəmir altında bazı. Hə, Akif, Allah köməyəm. Qadanız alaram, Allah razı olsun. Hel qavları yığıram. Hə. Orada yolu. Hə, başa düşdüm ata. Gəl yanıq indirəksənə sən burada. Aha. Bax yuxarı bir. Yan oturanda yox, bir dənə zərkətin söndərəkmi? Yox, yox, ehtiyac yox, yox, belə gedirdim. Tavafanım. Nə düşdü? Hel qavla. Qadan alıram, Allah razı. Mən də gündəlik çörək pulumu. Yox. İnci şey zatsan, qadan alma. Yox, mən qadan alıram. Hel qavları yığıb çörək pulu qazanıram, özümü dolandırıram. Yaxdan da mən sizə qurban olum. Qadan alıram. Orada da hel qav var, orada da. Qadanız alaram, Allah razı olsun. Mən bunlarla çörək pulumu qazanıram. Yox, qadan alaram. Yox, qadanız alaram, Allah razı olsun.
Sadəcə olaraq mən bunlarla çörək pulu qazandım, çörəyimi qazandım, qadan alıram. Allah razı olsun. Allah sənin köməyin olsun, qada. Qadan alıram, çox sağ olun. Thank you.
İnsanların reaksiyası, əlil bir insana hel qablar yığarsa, insanların reaksiyası necə olar? Siz də Allah razı, qadan alaram. Bunu götürün, Allah razı, bunu götürün. Bir dəqiqə ol, bir dəqiqə ol. Can, qadan alam, yaxşı, Allah razı olsun. Qadanınızı alaram, əlil insana qarşı insanların reaksiyasını yoxlayırıq. Kameramızı oradan çəkir, Allah razı olsun. Maşını saxladığınız üçün, yardım elədiyiniz üçün çox sağ olun. Qadanınızı alaram, var olun. Allah səndən razı olsun. Kameramızı oradan çəkir, əlilin kameramızı görür. Əlil bir insana hel qabları yığarsa, insanlar kömək eləyər, yardım eləyər. Ya yolun qırağında insan yıxılarkən insanlar yardım edir. Siz də bu gözəl ürəyini gözlə bizim o boyda insanlarımız. Qadanınızı alam, gözəl ürəyinizi göstərdiniz. Allah razı olsun. Pulu götürün. Yo, bunu götürün, qadanınızı alaram. Yo. Allah razı olsun. O qardaşım da pulu qaldırdı da. Bunda yardım eləyərik kiməsə. Allah kömək. Qadan alaram. Sizin də Allah işinizi onatdırır. Bu çox gözəl işdir. Hə, bu biz çəkili insanlara göstəririk. İnsanlara kömək edir. Düzdür, qadanınızı alaram. Allah razı olsun. Var olun, çox sağ olun. Sağ olun. Allah razı olsun. Əlil bir insan hel qabları yığarsa, insanların ona reaksiyası necə olar? Qadanınızı alaram. Kameramız oradan çəkir. Allah razı olsun. Var olun.